Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Mən İbrahimov İsmail. Qarşımızda 1-ci test toplusundan coğrafiyanın inkişaf mərhələləri, məhəllə planı və xəritə mövzusundan 91-ci sual var. Sualda deyilir ki, Cənub qütbündən 90 və 180 dərəcəli meridyanlar boyu hərəkət etsək, nəticədə hansı istiqamətə getmiş olar? Biz cənub qütbindən hərəkət etmiş oluruq. Biz əgər cənub qütbində durub istər 30 dərəcəli meridyen üzrə, istər ə, 180 dərəcəli meridyen üzrə, istər 90 dərəcəli meridyen üzrə fərq yoxdur. Hansı meridyen üzrə hərəkət etmiş oluqsa olaq, yalnız və yalnız şimala doğru hərəkət etmiş olacaq. Demək, burada solluq do sol doğru cavabı A bəndidir. Deyinilə baxırıq 92-ci suala. Burada da deyilir Cənub qütbünən 0 və 180 dərəcə merdənlar boyu hərəkət etsək hansı istiqamətə getmiş olacaq? Yenə yəni də sualın cavabı o olacaq. D variantı şimala. Hörmətli izləyicilər, yenə yəni də qarşımızda 1-ci dərsdən 1-ci mövzu. Deyir ki, globusə aid əlamətləri müəyyən edin. Verib: "Yerin əyriliyi nəzərə alınmışdır. Yer globus e, yerin modelidir." Əgər kürəvi bir modelsə, əlbəttə ki, bu doğrudur. 1 doğrudur. Coğrafi obyektlər təhrifsiz təsvir olunmuşdur. Ee, qlobs yerin modeli olduğuna görə orada təhriflər yoxdur. 1, 2. Coğrafi obyektlər təhriflə verilir. Bu xəritələrə aiddir. Deməli 3 ola bilməz. Merdian və paralellərin uzunluqları bərabərdir. Bu da ola bilməz. Onun bütün hissələrində miqyas eynidir. Bəli, bu da doğru cavabdır. Yalnız böyük miqyasda hazırlanır. Xeyr. 30, 50 və 83 milyon miqyasda hazırlanır. Cavab 1, 2, 5. B bəndi. Dəyərlər izləyicilər. Yerin lifəsvikal hərəkəti mövzusundan 38-ci sual. Sualda yerin öz oxu ətrafında fırlanmasının coğrafi nəticələri soruşulur. A variantında e, qabarma çəkilmə yaranır. Daimi küləklər şimal yarımkürəsində sağa, cənubda isə sola meyl edir. Göstərilən bu proseslər yerin öz oxu ətrafında fırlanmasının coğrafi nəticələridir. B variantında havanın temperaturunun sutkalıq gedişi gecə və gündüzün bərabərliyidir. Havanın temperaturunun sutkalıq gedişi yerin öz oxu ətrafında hərəkətinin nəticəsində baş verir, amma gecə və gündüzün bərabərliyi ekvator bu ərazilərdə yaranır. Qütblərə doğru getdikcə bu pozulur. Bu isə ilik hərəkətdən bağımsız bir prosesdir. B ola bilməz. C variantında musonlar yerin günəş ətrafında hərəkətinə bağlı olan bir prosesdir, yəni illik hərəkəti ilə bağlıdır. D variantında da mussonlar çıxırıq. E variantda fəsillərin dəyişməsi yerin günəş ətrafında hərəkətinə bağlı olan bir prosesdir, yəni illik hərəkəti ilə bağlı olan bir prosesdir. Ona görə də sualın doğru cavabı A bəndidir. Dəyərlə abituriyentlər, yerin daxili quruluşu mövzusundan 126-cı test. Sualda deyilir, yerin planetar inkişaf mərhələsinə baş vermiş hadisələrin ardıcıllığının pozulduğu variantı tapın. Birinci sırada verilib qaz və toz dumanlarının birləşməsi bulan asteroidlərin yaranması, bunlardan isə sonra yeni soyuq planeti kimi formalaşması. Bu doğru cavabdır. Yerin ikincisi də yerin planet kimi formalaşması, ondan sonra yerin daxilində temperaturun artması və bununla qarışıqla əlaqəsən ay əyərası, yəni vulkan püskürmələrin baş verməsi. Bu da doğru cavabdır. Üçüncü də ay əyərası, yəni vulkan püskürmələri, vulkan püskürmələrindən sonra ilkin atmosferin yaranması, bunların bundan sonra isə ilkin okeanın yaranması. Bu da doğru cavabdır. Dördüncü də ay əyərası A yerəsindən sonra ilkin oçıran və ikinci atmosfer. Xeyr, əslində ilkin atmosfer sonra ikinci oçıran olmalı idi. E, deməli, sualın doğru cavabı 4, yəni A variantıdır. 5-də isə A yerəsi ilki yer qabuğu, ilkin oçıran, bu da doğru olan cavabdır. Deməli, sualın doğru cavabı. Əziz yəni izləcilər, e, yer səthinin reliefi mövzusundan 80-ci sual. Hansı təbiət hadisələrinin inkişafında ardıcılıq pozulmuşdur? A variantında tavaların toquşması, toquşmadan sonra səsmiq prosesləri bəzəzəllər bu doğru cavabdır. B də vulkan püskürməsi, lavanın səthə tökülməsi, effuziv suxuların yaranması. Bu da doğru cavabdır. Burada da arzılıq gözlənilib çünki püskürmə olur, lava səthə tökülür və effuziv suxular yaranır. C də quraqıqlıq üst qalıq temperatur amplitududu və sıxulan fizika aşınması. Burada da arzılıq gözlənilib. Üst qalıq amplitud da quraqlıqdan asıldır. Sıxulan fizika aşınması isə amplituddan asıldır. D variantda aşınma, denudasiya, akkumulyasiya burada da gözlənilibsə, çünki aşınma olur. Aşınmadan sonra sıxulla denudasiyaya məruz qalır və çökək sahələrdə akkumulyasiya olur, yəni toplanır. Morenterə E variantda morenterlərin yaranması, eksarasiya skeletin yaranması olmalı idi eksarasiya Morintrilərin vəseklərin yaranması. Cavab E bəndidir.